Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim ve bihnesteyn. Rabbiy esr ve la tu'sir, sehl alayna ya rabbel alamin. Rabbi shrah li sadri ve yessir li emri vehlul 'udata min lisani yafqahu kavli. Allahun salam olsun siz aziz, dəyərli, möhtəram, bizi izləyən hər kəsə Bildiyiniz kimi bir neçə gündür və bu gün artıq 10-cu gündür İlahi Rəhmat proqramında sizinlə birlikdə bir aradayıq. Uca Rəbbimizə sonsuz həmdələr, sənalar olsun ki, bizə ömrümüzdən möhlət verib, Uca Rəbbimizin dinini təbliğ edərək siz əzizlərə bu çalamları söyləyə bilərik. Və Rəbbimizdən diləy və istəyimiz budur ki, Etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları və Qurani Kərimdən oxuduğumuz ayə və surələri bizdən ali dərəcədə qəbul etəsin. Əziz tamaşaçılarımız, bildiyiniz kimi günlərdir biz Ramazan söhbətlərini məs peyğəmbər sallallahu alayhi ve alayhi ve sellemin mübarək Ramazan ayının gəlişi ilə bağlı söylədiyi hutbənin əsasında onun ətrafında danışırıq. Məs gəlib bu kəlməyə, bu ifadəyə yetişdir ki, üzünü insanlara tutaraq ya eyühennas ey insanlar. Tubu ilallahi min zunubikum. Etdiyiniz günahlardan Allah'a tövbə edin. Yəni dinşan etdiyi günahların fərqinə vararaq tövbə etməsi gərəkdir. İstənilən ayda və istənilən gündə tövbəni Allah qəbul edər. Allahın rəhmet qapısı açıqdır. Amma yetər ki, insan Rəbbinin ona verdiyi nemətlərin qarşılığında nankörlük etməsin. Amma çox həfsuslar ki insan Rəbbinin ona verdiyi nemətlərin qarşılığında nankörlük edir. Adiyat surəsində, Qaçan Atlar surəsində Uca Rəbbimiz peyğəmbərimizin vasitəsilə buyurur ki, ya peyğəmbər insanlara söylə ki, innal insane li rabbihil kanud və innahu ala zalike leşehid. İnsan öz Rəbbinə qarşı nankordur və özü bu nankorluğuna da şahiddir. Baxın, uca Rəbbimizin bizə verdiyi nemətlərin qarşılığında insan ona layiqincə şükür etmir. Naşükür insanların əksəriyyətinə fikir vermiş olsaq, onlar özlərini özlərindən aşağı ilə deyil, özlərindən yuxarı ilə müqasiləyir. Xəyal etdikləri əllərində olmadığına görə Rəbbimizə asi qullardan olur. Naşükür edənlərdən olur. Bəzən insanın ömrü nə o xəyal etdiyinə çatır, nə də ki, xəyalının artıqca düşdüyünə görə əlində olan real nemətləri də, də dəyərləndirmir, qiymətləndirmir. Ona görə əziz tamaşaçılarımız Biz çalışmalıyıq. Rəbbimizin bizə verdiyi bütün nemətlərin biz qədrini bilək. Adicə əgər Allahın rəhməti bizə şamil olmasdı, biz nəfəs ala bilməzdik. İndi mən danışa bilməzdim. Siz dəyərli tamaşaçılar məni dinləyə bilməzdiniz. Yəni əgər hal-hazırda danışıram və siz də məni bu ekran vasitəsilə izləyirsiniz Qolar asırsızsa bu Allahın hər birimizin haqqında, hər birimizin barəsində rəhmətinin şamil olmasının bariz göstəricisidir, nümunəsidir. Ona görə insan tövbə etməlidir və Allah baxa-baxa, görə-görə onun əmrlərini pozmamalıdır. İnanın, insan tövbə etdikdən sonra o günlərin xəjalətini çəkir. O günlərin peşmançılığını yaşayır. İnsanın dəyişməsi üçün əsas 4 mərhələ var. İlk mərhələ insanın özünü dəyişməsinə ehtiyac hissini duymasıdır. Yəni ət-təvīr iləl-hacə. İnsan nə zaman həkmə gedir? Bir yeri ağramadıqda, özünü narahat hiss eləmədikdə, nadir hallarda kimsə həkimə müayinəyə gedər. Amma bəzən görürsən, ağrınırıq və türkə çarə vasitə bir yollarla çalışırıq ki, profilaktik tədbirlər görərək atlayaq. Amma nəticəsi olmayanda, artıq ağırlaşanda bildiyimiz üsul və vasitələrdən istifadə edib xəstəliyimiz keçmədikdə, o zaman həkimə müraciət edirik. Yəni insan dəyişməsini is edir özündə və dəyişməyə çalışır. Baxın, bu günləri büs bütün xəstəliklərdə Allah uzaq eləsin bütün ailələrimizi, xüsusilə övladlarımızı bu ağ ölüm adlandırılan bu narkomaniya artıq cavanlarımızı məhvə doğru aparır. Qadınlı, kişili aludəçiləri günü gündən artmaqda və çoxalmaqdadır. Onun müalicəsi zamanı ilk öncə müraciət olanda həkim vəsait o sahə üzrə mütəxəssislər, peşəkarlar ilk suallarından biri bu olur ki, bunu o özü istəyir yoxsa siz bunu ona vaadə etmişisiz. Əgər özü istəyirsə alınar, əgər istəmirsə onu məcbur etmiş olsanız, zaman, məkan, şərait, münbit vəziyyət əlverişli olan kimi o yenə öz adətinə qayıdar deyə. Təbii ki, iradəsi möhkəm olan, güclü olan insanlar qələbə çalır və dönüş qayıdış yarada bilər. Deməli, birinci mərhələ el-hace ilə təbiiyir. İnsanın nəfsini saflaştırması və tövbəyə qədəm qoyması, verdiyi sözü pozmaması üçün Mən tövsiyə edərdim ki, bəzən o cavanlar olur ki, dəfələrlə yaxınlaşırlar ki, mən söz verirəm, amma sözümü tuta bilmirəm. Günah anında sanki özümdə olmuram və günahı edəndən sonra oturub hönkür-hönkür ağlayıram ki, Allah, axı mən sənə söz vermişdim, amma sözümü tuta bilmədim. Bir neçə dəfə bu hal təkrarlanır, artıq içimdə yəs, məyusluq, ümüdsüzlük başqaldırır ki, daha sən bunu bazarmayacaqsan. Daha bu tövbəni verdiyin sözü tuta bilməyəcəksən deyə daha söz vermə. O səbəbdən bu mərhələlərə diqqət eləyək. Birincisi elhacə ilə təğyir. İnsan dəyişməyə özündə ehtiyac duymalıdır. Və artıq mən dəyişməliyəm. Bu mən, əsl mən deyiləm. Bu mən özüm deyiləm. Dəyişib mən də insanlara qatılıb insanlardan biri olmalıyam. İkinci mərhələ insanın dəyişməsinə ehtiyacı olandan sonra şərt bağlaması. Özü ilə Allah arasında şərt kəsər ki, mən bu əməli eləməyəcəm və bir daha buna dönüş qaydış etməyəcəm. İkinci mərhələ, üçüncü mərhələ muraqibə, özün özünə nəzarət etməlisən. Niyə deyirlər insan özünün həkimidir? Həkimə getmisən, resept yazıb dərman almışsan, əgər bu yeməkdən öncə, bu yeməkdən sonra günərzi 2 dəfə və ya 3 dəfə o dediyi göstərişə uyğun olarsa nəticə olar. Amma deyilən vaxtı vaxtında edilmədikdə nəticəsi də olmaya bilər. Özün özünə nəzarət etməlisən. Baxın, adicə biz ə, dünya işlərində Rusiyada mağaza, dükan, müəyyən yerlərdə içəri qapıdan daxil olanda görürsən böyük şriftlərlə və ya şəkil, foto formatında yazılıb ki, kamera çəkir ha. Diqqət edin, insan bir şey görmək istədikdə, fikrindən bir şey bir sağa, sola və kameriyə düşər deyə nələrdənsə özünü qoruyur. Amma bir şey unutmayaq ki, Bu insanın ixtira etdiyi kamera dayanada bilər, yaddaşa virus düşüb yaddaşdan silinə də bilər. Amma ilahi kamera, uca Rəbbimiz yenilmaz qüvvət-qüdrət sahibimizin bizim haqqımızda baramızda olan kadrları Lohu Mahfuzdan əsla silinə bilməz. Və heç bir müdaxilə nəticəsində onu oradan silmək də mümkün deyil. O səbəbdən Uca Rəbbimiz daima bizi müşahidə edir, daima bizi görür. O səbəbdən insanın özünün özünə nəzarəti lazımdır. 3 və 4-cü mərhələ müsahibədir. Hər axşam özün özü hesab kitab elə. Gör bu gün sən verdiyin sözü tutmusan Yoxsa yox. Bu 4 mərhələ nəticəsində inanın, insan etdiyi tövbə davamlı, sürərlə, daimi olar və o pis əmələ bir də qayıdış etməz. Demək, bir daha xatırlatma eləyirəm. Dəyişməyi özündə hiss etməli, əhd bağlamalı, şərt kəsməli, özü özünə nəzarət etməli və günün sonunda yatmazdan öncə hesab kitab etməli. Bu gün mən verdiyim sözü neçə dəfə pozmuşam. Məsələn, gün boyu yalan danışmayacağam, amma neçə dəfə danışmışam. Gün boyu insanların xətrinə dəyməyəcəm. Gün boyu qeybət etməyəcəm. Gün boyu vəsait, nələr, nələrsə etməyəcəm. Naməhrəmə baxmayacağam. Musiqi dinləməyəcəm. Nələri günərzim mən neçə dəfə pozmuşam. Növbəti gün çalışıb onu azaldı və ya ümmiyyətlə təkrarramamalıyam. Ona görə insan tövbə edəndə Qurani-Kərimdə nəsuh tövbəsi keçir. Allah məhribandır, bağışlayandır. Əsla Allahın insanı bağışlamasından insan naümid olmamalıdır və hətta məsumlarımızdan bizim günümüzə gəlib çıxan günün duasında belə Allahumme ce'alni fihi minel mutevakkilin aleyk. Cünün duası 10-cu günün duasında var ki: Ey mənim Allahım, bu gün məni sənə təvəkkül edən bəndələrindən daxil et. Məni sənə təvəkkül edən bəndələrinin cərgəsinə, onların sırasına daxil etdiyə duada bir ifadə keçir. Yəni insan işlərini gördükdən sonra tövbə edib istighfar edəndən sonra Təbii ki, sonda bütün işlərini Allah'a həvalə etməlidir. Yenilmaz qüvvət qüdrət sahibi insanı cəhənnəmə aparmaq üçün yaratmayıb. O, tövbə edənin eşidənidir, tövbə edənin səsinə dinləyən bir varlıqdır. Ona görə əsla tövbə etməkdən çəkinməyin və tövbə qapısı heç zaman bağlı deyil. Və məs mübarək Ramazan ayı da Rəhmat, bərəkət, məğfirətlə dolu bir ay olduğundan çalışıb bu rəhmat, bərəkət, məğfirət ayında biz tövbə etməliyik. Duanın davamında buyurulur ki: "Vəcəalnī fīhi minəlfāizīn elədəyk. Vəcəalnī fīhi minəlmuqarrabīn eləyk. Ey Mənəmlahım, bu gün məni sənin huzurunda salih işləri görən bəndələrindən qərar ver və məni öz Ehsanınla sənə yaxın olan bəndələrindən qərar ver. Necə də gözəl bir duadır. Əgər insan Allahın salih bəndəsi olarsa və etdiyi əməllərlə uca Rəbbimizə, yeri, göyü xalq edən, büs bütün varlıq aləmini yoxdan var edən varlığın əmrinə insan itaat etmiş olsa, inanın uca Rəbbimiz nəyə ol deyirsə, insan da nəyə ol desə, bolar. Çünki insan bu yaradılışın şah əsəridir. Kainatın ən şərəfli, ən dəyərli, ən qiymətli varlığıdır. O səbəbdən yenilmaz qüvvət-qüdrət sahibi olan, şərəf və ləyaqət sahibi, cəlal və cəmal sifətlərini özündə cəmləyən Rəbbimizin bizə verdiyi nemətləri dəyərləndirməlik, etdiyimiz günahlardan da tövbe etməliyik. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, tutduğumuz orucuları, oxuduğumuz Qur'andan ayət və surələri ali dərəcədə qəbul eləsin. Amin. Ya Rəbbəl Aləmin. Vəsəlamu aleykum və rəhmətullah və bərəkətuh.